Salam hörmətli izləyicilər. Bu gün sizə 11-ci sinif buraxılış suallarından birisini izah etmək istəyirəm. Belə ki, bildiyimiz kimi biz vaxtaşırı Telegram kanalımızda artıq əvvəlki illərin DİM-in keçirdiyi buraxılış suallarını paylaşırıq. Bu gün də 5-ci sınaq paylaşmışıq. İstədim ki, daha doğrusu 5-ci sınaq yox, 5-ci buraxılış sualları. Çünki bunlar sınaq deyil, əsl imtahan suallarıdır. İstədim ki, burada samballı suallar olduğu üçün bunu izahına verim. 10 sualın izahına baxaq. Hansı sırada bütün sözlərin tələffüz forması düzgündür? Biz tələffüzünə baxırıq. Hər cərgədə bir sözü tapsaq, yəni düzgün olmayan onu çıxırıq. Məsələn, çökəklik sözündə ikinci k, x, ştrix kimi tələffüz olunmalıdır. Ona görə A-nı çıxırıq. B bəndində Polad, baxın t-nı Polad d yox t olmalıdır. Bunu da çıxırıq. D bəndində protokol yox, protokol. Birinci o A kimi tələffüz olmalı. Bunu da çıxırıq. Hirsdi, pencək sözündə təklikdə olan da x, ştrix, yəni yeni də çıxırıq. Fəvvarə doğrudur. Paraşüt doğrudur. Şərt dəşmək doğrudur. Cavab oldu C bəndi. 42-ci sual. Sual ədatı işləmiş cümlələr müəyyən edin. Sual ədatları asandır. Əzbər bilməliyik. Məgər, bəs, mü. 3, 4, 6. Bu da hansı bənd oldu? B bəndi. 43-cü sual. 43-cü sualda isə deyilir. Hansı cümlələri qoşma ilə işlənmiş feili birləşmə? Baxın, burada bizdən 3 qayda soruşulur. Qoşma, feili birləşmə və həmin feili birləşmədə zaman zərfliyi olsun. Bizə lazımdır qoşma ilə işlənmiş feili birləşmə və həmin feili birləşmə nə olsun? Zaman zərfliyi. Bir oxuyaq. Yeməkdən sonra qonaqlar həyətdə qalanmış tonqal ətrafında toplaşdılar. Burada sonra sözü qoşmadır. Amma feili birləşməyə yox, sadəcə bir sözə, yemək, isimə qoşulur. Ona görə biri çıxırıq. Əgər daha tez işləmək istəyiriksə, bir olanları çıxaq. 1, 2 bəndimiz çıxıldı. Narahat olmağından əvvəl heç kimin xəbəri yox idi. Narahat olmaq, bax bu əvvəl burada qoşmadır. Və qoşma qoşulub narahat olmaq sözünə. Narahat olmaq sözü isə feili birləşmə yox, uşaqlar diqqətli olaq, mürəkkəb feildir. Ona görə 2-ni də çıxırıq. Heç sual vermirik bu hansı zərflikdir. Bunu da 2-ni də çıxsaq, qalır bizim əslində bir bəndimiz. Onunla görüşəndən bəri xeyli ürəkləndim. Burada bəri sözü qoşmadır. Nə zaman onunla görüşəndən bəri, onunla görüşən də feili sifət tərkibidir, feili birləşmə də zaman zərfliyidir. 3-ü götürürük. Çox çalışıb tezliklə istəyimizə nail ola bilərik. Burada qoşma ümumiyyətlə yoxdur. Ona görə 4-ü çıxırıq. Torpaqlarımız azad olunandan sonra Qarabağda quruculuq işlərinə başlanıldı. Nə zaman başlanıldı? Torpaqlarımız azad olunandan sonra. Bu da feil sifət tərkibidir və qoşma ilə işlənib, zaman zərfliyidir. Cavabımız oldu 3, 5 və A bəndi. Keçək 44-cü suala. Hansı nümunələrdə həm bağlayıcı, həm də bağlayıcı ilə amonim olan köməkçi nitq hissəsi işlənmişdir? Bu sual son vaxtların biraz məşhur sualıdır. Tez-tez belə suallar düşür. Ola bilər bu ildə düşsün. Bizə lazımdır bu cümlələrdə mütləq bağlayıcı olsun və həmin bağlayıcının amonim olduğunu baxmırıq. Keçək ikinci hissədə isə deyir ki, elə bir köməkçi nitq hissəsi olsun ki, bu köməkçi nitq hissəsi bağlayıcı ilə amonim olsun. Demək bizə lazımdır 1 bağlayıcı, bir də bağlayıcı ilə amonim olan köməkçi nitq hissəsi. Tələb budur ki, baxın bağlayıcı. İdarəyə verilən ərizə gərək latın əlifbası ilə, nə ilə yazılsın. Ki burada bağlayıcıdır, bağlayıcımız hazırdır. İlə qoşmadır və bağlayıcı ilə amonimdir. Biri götürürük. Hər iki qaydamız ödədir. Babam ancaq Füzuli və Ağdama avtobus reysləri açılanda doğma torpaqları ziyarət etdi. Burada və bağlayıcıdır, bağlayıcımız hazırdır. Ancaq ədatdır və bağlayıcı ilə amonimdir. Bu da öz şərtlərini ödədi. 3. Kim ki insanı sevər, aşiq hürriyyət olur. Bəli, hürriyyət olan yerdə də insanlıq olur. Burada D bağlayıcıdır, iştirak bağlayıcısıdır. Yəni hardasa insanlıq olur, burada da insanlıq var. Burada D olur iştirak bağlayıcısı. Burada kim ki, burada ki isə ədatdır və bağlayıcı ilə amonimdir. Ona görə 3-ü də götürürük. 4. Mən ki damdan bacadan baxmaz idim, su kimi hər tərəfə axmaz idim. Burada ki ədatdır. Bağlayıcı ilə amonimdir. Bir qaydamızı ödədi. Amma bağlayıcı yoxdur bu cümlədə. Kimi sözü isə nədir? Qoşmadır. Ona görə 4-ü çıxırıq. Otların hamısı ha belə boynu bükük bənövşələrdə dirçəlmişdi. Burada 2 dənə bağlayıcı var. Ha belə və D. Amma bağlayıcı ilə amonim olan başqa köməkçi nitq hissəsi yoxdur. Deyə bilərsiniz, məsəl üçün D amonimdir, düzdür, amonimdir, amma bizə lazımdır başqa köməkçi nitq hissəsi rolunda olsun ki, biz onu götürək. 5-i də çıxırıq, qaldı bizim 1, 2, 3 cavabımız oldu Y bəndi. 45-ci sual. Frazeoloji birləşmələrdən biri hövsələdən çıxmaq ifadəsinin sinonimidir. Bu asan sualdır. Hövsələdən çıxmaq sözünün, yəni birləşməsi mənası
Səbir kasası daşmaq deməkdir. Yəni A bəndi. Hisslənmək, əsəbləşmək. Söhbətlərdən çıxan nəticə budur ki, indi savadlı mütəxəssislərə çox böyük ehtiyac var. Cümləsi ilə bağlı səhvi müəyyən edin. Bizə lazımdır. Əvvəlcə uşaqlar nə səhv? Birinci sualımızı yaxşı oxuyuruq və görürük ki, cavablarda sintaktik təhlil var. Cavablara keçməmişdən cümləmizi özümüz sintaktik təhlil edək. Bu cümlə tabiri mürəkkəb cümlədir. Çünki burada görürük ki, bağlayıcısı var. Birinci cümləni təhlil edək. Söhbətlərdən çıxan budur. Budur xəbər, nə nəticə, nə budur nəticə, hansı nəticə söhbətlərdən çıxan bu oldu təyin. İndi savadlı mütəxəssislər çox böyük ehtiyac var. Var xəbər, nə var ehtiyac var? Necə ehtiyac var? Böyük təyin. Kimə ehtiyac var? Mütəxəssislərə. Və nə zaman? İndi necə savadlı? Savadlı mütəxəssislər. Bunu da təhlil edirik. Baş cümlə təyin, mübtada, xəbər rolundadır. Doğrudur. Baş cümlə təyin, mübtada, xəbərdir. Bunu çıxırıq. Budaq cümlə necə yazılıb budaq cümlə? Yazılıb zəflik, indi zəflik, savadlı təyin, mütəxəssislərə yazılıb tamamlıq, amma sonra böyük ehtiyac var. Hamısı olub xəbər, bu yanlışdır. Baxın, bu B bəndi yanlışdır. C bəndi, baş cümlə ismi xəbərlidir. Budur sözü ismi xəbərdir, doğrudur. Sonra budaq cümlə baş cümləyə bağlayıcı ilə bağlanır. Bəli, bayaq dedik ki, 2 bağlayıcısı var. Doğrudur. Və birincisi baş, ikincisi budaq cümlədir. Bu da doğrudur. Cavabımız oldu B bəndi. Keçək digər suala. Klasterə əsasən nöqtələrin yerinə yazıla biləcək fikirləri müəyyən edin. Bu çox maraqlı sualdır. Belə suallarda son illər düşür. Burada uyğun gələn söz, baxın bu 1-ə uyğun gələn söz. Bu 2-yə də onun buradakı sözün xüsusiyyəti 2-yə də uyğun gəlməlidir. Həm bura uyğun gəlməlidir, həm bura, həm də 2-yə ona aid cümlə seçməliyik. Və əgər bizə yazıla biləcək deyirsə, ona uyğun sözlər, cümlələr seçməliyik. Birinci, baxaq biz klasterin xanalarını. Müəyyən miqdar sayıdır. Əgər müəyyən miqdar sayıdırsa, biz avtomatik neçə dənə cavabı oradan çıxa bilirik. Heç digərlərini baxmayaq. Məsələn, tək sözü. Müəyyən miqdar sayıdır mı? Xeyr. Ümumiyyətlə sayı deyil. İkilik isimdir. Birinci sıra sayıdır. Sonra biz dedik ki, bunlar heç birisi deməli uyğun gəlmir. 80 və 5 müəyyən miqdar sayıdır. Qaldı bizim iki cavabımız. İndi keçək ikincisinə. Özündən sonra gələn isim cəm şəkilsi qəbul etmir. Bəli, baxın bu əgər müəyyən miqdar sayıdırsa, özündən sonra gələn isim təkdə olur. Bu doğru fikirdir. Hər ikisi üçün doğrudur. Baxın, həm 80, həm də 5 üçün doğrudur. Ona görə bunu saxlayırıq. Bu yəni doğrudur. İndi biz ikinci hissəni, bax bu ikinci hissəni buradan seçməliyik ki, uyğun gəlsin. Demək, yerdə yazılıb ki, bəzən cümlənin feili xəbəri olur. Feili xəbər yalnız uşaqlar nə ola bilər? Təsriflənən feillər. Həmişə biz bunu yadımızda saxlayaq. Təsriflənən feil olmalıdır. Qalan bütün sözlər olur ismi xəbər. 5 sözü heç vaxt feili xəbər ola bilməz. Hər zaman ismi xəbər olana görə bu ödəmədir. Və D-nin də ikinci hissəsinə baxaq. Numerativ sözlərin işlənə bilir. Bəli. Müəyyən miqdar sayılan numerativ sözlərlə işlənə bilir. Məsələn, bu da hansı söz? 80 nəfər insan. Bu da cavabımız oldu D bəndi. Keçək 48-ci suala. 48-ci sual da gözəl sualdır. Maraqlı sualdır. Sol sütundakı fikirlərə əsasən sağ sütundakı cümlələrin ardıcılığı müəyyən edin. Yəni, buradakı, soldakı fikirlərə görə biz ardıcılığı yazmalıyıq. Sadə cümlə şəxsi növlərinə aiddir. Mübtədası təsəvvür edilmir, xəbəri üçün şəxsin təkində olur. Buna uyğun gəlir. Bu nədir? Bu şəxsiz cümlədir. Şəxsiz cümləyə ilə uyğun gəlir 1. Həyəcandan Lalənin rəngi qaçmışdı. 1. Keçək ikincisinə. Baş üzvlərin hər ikisi iştirak edir. Bu hansı növ olur? Müəyyən şəxsli. Müəyyən şəxsini tapa elə qarşısından baxaq. Vura bilməyən daşın böyüyünə yapışır. Nə idi? Yapışır kim? Vura bilməyən. Mübtəda və xəbəri var. Deməli, ikincisi ardınca 2 yazırıq. Xəbəri yalnız üçüncü şəxsin cəmində olur. Mübtədası müəyyənləşdirmək mümkün deyil. Bu qeyri-müəyyən şəxsi cümlədir. Qeyri-müəyyən şəxsi cümlənin xəbəri ancaq cəmdə olur. Cəmdə olan bu ikisidir. Baxın, 4 və 5. 4 oxuya savaşda düşmənə sarsıdıcı zərbə vurdular. Elə bu özüdür. Bir qrup şəxsə aiddir, cəmdədir, mübtədası yoxdur. 2-dən sonra yazırıq 4.
Baş üzvlərdən yalnız mübtəda iştirak mümkündür. Yalnız mübtəda iştirak mümkündürsə, demək xəbər yoxdur və adlıq cümlədir. Bu da uyğun gəlir hansına? 3-ə. Yazaq 3. Sonra xəbəri ikinci şəxsin təkində və üçüncü şəxsin cəmində olur. Hansı növdür uşaqlar? Təbii ki, ümumi şəxsi cümlə. Hərəkət və ya hökm hamıya aid olur. Sözün düzgün zarafatla deyərlər. Bu da oldu 5. Cavabımız oldu 1, 2, 4, 3, 5. Bu da hansı cavab oldu? Təbii ki, Y bəndi. Keçək 49-cu suala. 49-cu sual gördüyümüz kimi Venn diaqramıdır. Venn diaqramında bizdən nə soruşulur? Yanlış soruşulur. Bax, mütləq əvvəl sualı tam anlayaq, sonra cavabı keçək. Eylə Venn diaqramına əsasən sözlərin fonetik xüsusiyyətləri ilə bağlı yanlış fikirlər müəyyən edin. Biz doğru olanları yox, doğru olmayanları seçməliyik. Birinci buraya yazılıb ki, əmtəy şünaslıq necə tələffüz olunur? Əmtə, ə uzandı, şünaslıq. Baxın, dıq. Əmtə şünaslıq. Burada gördük, ə düşdü. L D-yə çevrildi, Q da X-yə çevrildi. İkinci söz hansıdır? Etiqadla. Burada da yazır. Etiqadla kimi tələffüz olunar. İndi biz asanlıqla cavablara baxa bilərik. Birdə yazılıb. Sözün tələffüzündə 3 fərqli məqam var. Baxın. Burada ə düşdü, L D. 3 yerdə var, düzdür. Amma tələsməyək, keçək ikinci sözə. Etiqadla T, N, N. 3 dənə fərqli məqam oldu mu? Bəli. Ona görə 1 yanlışdır. Elə bizə yanlış lazımdır. 1 yanlış. 1 olmayanlar da buradan çıxa bilərik. 2. Sözdəki cingilti samitlərin heç birinin kar qarşılığı yoxdur. Əmtəy şünaslıq sözündə deyir ki, cingilti samitlərin kar qarşılığı yox. Baxın, burada D var. M-nın yoxdur, N-nın yoxdur, amma D-nın var axı. Bu da yanlışdır. Yanlış olduğu kimi üçün o tərəfə heç baxmırıq. 2. 2 olmayanlar da çıxsaq, qaldı 2 bəndimiz. Ortada yazıb, uzun tələffüz olunan sait var. Uzun tələffüz olunan sait görürük, hər ikisində var. Ona görə bunu seçmirik. 4. K samitinin cingilti qarşılığı işləmişdir. K samitinin cingilti qarşılığı hansı uşaqlar? Q'dır. Düzdür? Q da burada varmı? Etiqad Q var. Amma birinci sözdə varmı? Yoxdur. Deməli 4 doğrudur, amma bizə lazım deyil. 5. 4-ü də çıxsaq cavabımız hazırdır. Səslərlə hərflərin sayı eynidir. Təbii ki, səslərlə hərflərin sayı eynidir. Burada bir dənə N artıb. Bu da yanlış fikirdir. 5-i götürürük. Cavabımız oldu 1, 2, 5, C bəndi. Və keçək sonuncu 50-ci suala. Burada da deyilir ki, cümlələrdə fərqləndirilmiş sözləri nəzərə alaraq uyğunluğu müəyyən edin. Fərqləndirilmiş sözlər də köməkçi intiqsələrdir. Burada var ilə, söz ilə əməl ruhun güzgüsüdür. Burada ilə nədir uşaqlar? Təbii ki, bağlayıcıdır. Biz birə bağlayıcı xüsusiyyətlərini yazmalıyıq. Baxaq indi alta. Cümlə üzrə arasında əlaqə yaradıb. Əlaqə, düzdür. Əlaqə yaratmaq nədir? Bağlayıcıdır. Bir də nə yazılıb? C-də bağlayıcıdır. Aha, C. 2. Fırça ilə çəkilən tablo hamı valideyndir. Burada ilə nədir? Qoşmadır. Qoşma xüsusiyyətlərini yazaq 2-nin qarşısından. Leksik mənası olmasa da sözü qoşulan mənaçaları yaradıb. Bəli, 2-nin qarşısına yazırıq B. Sonra bağlayıcıdır, yox. Söz birləşməsinin tərkibində işlənir. Baxaq, fırça ilə çəkilən. Bəli, fırça ilə çəkilən. Fırça ilə çəkilən özü nədir? Feili birləşmədir. Bu da doğrudur. B-nin qarşısına yazaq D. Və fikrin təsirli ifadə olmasına kömək etmişdir. Fikrin təsirli ifadə etməsinə kömək edən köməkçi intiqsəsi hansıdır? Təbii ki, ədatdır. Burada ədat yoxdur. Ona görə yerində çıxırıq. Cavabımız oldu 1 A, C, 2 B, D. Yəni cavabımız oldu Y bəndi. Əgər sizin üçün yararlı, faydalı oldusa, videonu bəyənib paylaşmağı unutmayın. Əgər bu suallar siz də işləmək istəyirsinizsə, açıqlama bölməsində Telegram kanalımıza keçid edin və hər bir buraxılış suallarını buradan işləyin. Sağ olun.